Saxla. Sosial şəbəkələrdə 2-ci Qarabağ savaşını əks etdirən növbəti video görüntü yayınlanıb. Videoda milli ordumuzun irəliləyən əsgərləri separatçı rejimin əsgərlərini müşahidə etməkdədir. Kanal 13-ün verdiyi xəbərə görə əsgərlərimiz düşmən mövqelərinə dəqiq snayper atışları edərək onları geri oturdub və irəliləyib. Atdımdan sonra sən başla. At, dur görəm mən. Saxla. Qoy dizimə dəydi.